qaranlıqlarda hamısı müsəlman ölkələrinin başında baş verir. Həmişə də belə o qərb, həmişə bu xalqları, müsəlman dövlətləri aşağılı yerli, ölkə içində, bütün son insan kimi yanaşırlar bizimlə bu müsəlman ölkələr var. Rus sülh məramlarına ehtiyac yoxdursa, niyə bölgədə qalmalıdır? Ümumiyyətlə, onların missiyası nədir? Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı yazıcı Ayaz İmranoğlu söylüyüb. Ruslar sülh məramlı kimi hansı ölkəyə yerləşsələr, oradan çıxıb getmirlər. Çox arzu edirəm ki, keçirdiyimiz zəfər bayramı əbəd olsun və Türk birliyi gerçəkləşsin deyə o əlavə edib. Biz Rus sülh məramlarına burada gərək yoxdursa, gərək yoxdursa, onlar burada niyə şükürmüş? Onlar misiyası indi nədir? O çıxlar, geçsinlər evlərinə. Çox maraqlıdır. Rus hava sülh məramı kimi gelirsə, dünya müxtəlif yerlərini. Onlar orada sakit çıxıb getmir. Heç getmir. Moldaviyada, Abxaziyada, dünya müxtəlif bir ölkədədir. Ama Suriyədə qalmır. 10-15 yıl davam edir. Bunlar bak, bir qanadı da Rusya. Rusiyanın imperansiyaya və düşünülmələ insan xalqlara elə bir zülümdür. Kütübləşmə gedir, Amerika, Rusiya kütübləşməsi gedir. Çox maraqlıdır ki, bunların hamısı müsəlman dövlətlərin başında baş verir. Bütün qanunlarda hamısı müsəlman ölkələrinin başında baş verir. Həmişə də belə o qərb, həmişə bu xalqları, müsəlman dövlətlərin aşağılı yerli, ölkə içində, bütün son insan kimi yanaşırlar bizimlə, bu müsəlman ölkələr var. Mən bunu hələ də başa düşürəm ki, dünyaya demokratiyadan dərs deyən Amerika, o qoyu Türkiyən qanlarla iştirakçı olur. İştirakçı olur. Çox arzulayalım ki, Qarabağ bayramı zəfər günün keçirilmiş kimi keçirir ya. Bu əbədi olan həmişə böyük ən kömək yerindir. Bizə xalqımız daha qüdrətli olar. Türk birliyi öz gerçəkliyi tapar və bizə heç yaxın gələr.